Hər vaxtınız xeyir. 2022-ci il Şuşa ili elan olundu. Bir ildən artıqdır ki, Azərbaycan ordusu Şuşanı işğaldan azad edib. Şuşaya aid hər şey yenidən aktuallaşıb. Bugün isə biz Qarabağ ədəbi mühitinə dair əlyazmalardan, araşdırmalardan və bu mühitin yetirmələrinin çap olunan kitablarından danışacağıq. Qonağımız Məhəmməd Füzuli adına Əlyazmalar İnstitutunun elmi katibi, filologiya üzrə fəlsəfə doktoru, dosent Əzzağa Nəcəfovdur. Xoş gördük sizi, Əzzağa bəy. Xoş gördük sizi. Uğurlar diləyirəm bu yeni ildə, artıq Şuşa ilində Şuşadan danışmaq özü bir başqa kökdə olmağımızı göstərir. Çünki artıq biz Şuşalı Şuşadan danışırıq. Bəli, 30 il idi, 30 ilə yaxın idi ki, Şuşasız Şuşadan danışmaq çox ağır idi doğrudan da. Şuşa ədəbi mühitinə aid, məsələn, böyük şəxsiyyətlər yetirdi Şuşa ədəbi mühitinin, böyük insanlar var. Onların əlyazmalarının tədqiqi işi nə yerdədir? Ümumiyyətlə, Əlyazmalar İnstitutu bilirsiniz ki, zəngin xəzinədir. Xalqımızın, dövlətimizin tarixi, mədəniyyəti məhz əlyazmalarda mühafizə olunur. İnstitutumuzda 50 minə yaxın material qorunub saxlanılır. Onlardan 12 mindən çoxu əlyazmadır. Eyni zamanda bizim institutumuzda deməli şəxsi arxiv fondu da mövcuddur, mətbuat fondu, yəni inqilaba qədər nəşr olunmuş, deməli dərc olunmuş qəzetlər, jurnallar və tarixi arxeoqrafik sənədlər. Bunların böyük bir qismini isə əlyazmalar təşkil edir. Həmin əlyazmaların da müəyyən qismini Qarabağın yetirmələri olan şəxslərin yaradıcılığı var. Bunların içərisində Şuşa özü ayrıca bir deyək ki, bölümdür. Səbəbi nədir? Yəni biz hər yerdə eşidirik ki, Şuşa Azərbaycanın mədəniyyət paytaxtıdır. Şuşa ədəbi mühiti çox. Şuşa ədəbi mühitindən danışırıq. Yaxud da deyək Şuşa Azərbaycanın konservatoriyasıdır. Bu sözlərin heç biri yersiz deyil. Yəni o mənbələrlə tanış olanda görürük ki, bunların hamısının əsası var. Həmin əsası da dünyaya sübut eləyən ilkin mənbələr məhz əlyazmalardır. Bunların tədqiqi işi hələ yəni Sovet dövründə, yəni Azərbaycan Sovet dövlətinin tərkibində olduğu zamandan aparılıb. Bilirsiniz ki, vaxtilə Nəsrəddin Qarayev Ədəbi Məclislər adında bir kitab yazmışdı və həmin kitabın da böyük bir qismini iki ədəbi məclis, yəni Məclisi Fəramşan, Məclisi Üns ədəbi məclisləri təşkil edirdi və o vaxtlar hələ Xurşudbanu Natəvanın və onun müasiri Qasım bəy Zakirin və onun müasirlərinin yaradıcılığı öyrənməyə başlamışdı. Amma Azərbaycan öz müstəqilliyini əldə etdikdən sonra bu sahədə deyək ki, bir növ irəliləyiş baş verdi. Həm də o elə bir dövr idi ki, Qarabağ bizim ağırlı yerimiz idi. Biz dünyaya məhz Qarabağın Azərbaycan torpağı olduğunu sübut eləməyə çalışırdıq və bunu əsaslandırmaq üçün ilkin mənbələri ortaya qoymaq məcburiyyətində idi. Və 92-ci ildən başlayaraq Əlyazmalar İnstitutunda bir çox tədqiqatlar aparıldı və ilkin olaraq həmin mühitin yetirmələrinin yaradıcılığı çap olundu. Bunların içərisində biz Mir Möhsüm Nəvvab, Xurşudbanu Natəvan, sonra Qasım bəy Zakir, Məmə Məmayi, sonra Səhədi Sani Qarabağı və digərlərin adlarını çəkə bilərik. İstəsəz əsərlərin adlarını da səsləndirə bilərəm. Məsələn, Raqub, əvvəlcə monoqrafiyalardan danışım. Məsələn, Raqub Kərimov həm dissertasiya müdafiə edib bu sahədə, Qasım bəy Zakir və müasirlər. Həm də bir neçə monoqrafiyanın müəllifidir. Məsələn, onun Səhədi Sani Qarabağını həyat və yaradıcılığı. Yaxud da ki, Qasım bəy Zakir və müasirləri monoqrafiyası. Müasir dövrdə də, yəni keçən ildə bilirsiniz ki, artıq biz ruhlandıq. Səbinə Əhmədova bizim deməli baş mühafizimizin ilkin mənbələrə söykənərək deməli ərsəyə gətirdiyi bir əsər var idi. 19-cu əsr Qarabağ ədəbi mədəni mühiti. Və burada təkcə 19 yox, 19-cu əsr və 20-ci əsrin əvvəlləri tamamilə əhatə olunurdu. Eyni zamanda bir doktorantımız da var, elmlə doktora hazırlığı üzrə. Onun da bir monoqrafiyası artıq çap olunub, keçən çap olunanların içərisindədir. Aytən Hacıyeva 19-cu əsr Qarabağ ədəbi mühiti. Və burada da sırf iki məclisdən, yəni adını əvvəl qeyd elədiyim, həmin iki məclisin iştirakçılarının fəaliyyətindən danışılır. Əsərlərin çapı ilə bağlı onu deyə bilərəm ki, biz deməli Mirzə Həsən Seyid Nigari bilirsiniz ki, bu
Azərbaycan ərazisində, Qarabağda və eyni zamanda da Türkiyədə bir pis olmuşdu və o bir təkkə başçısı kimi tanınırdı. Onun eyni zamanda bədii yaradıcılığı da var, həmin yaradıcılığı divan halında çap olunub. Sonra Mir Möhsün Nəvvabın divanı, həm farsça divanı, həm də Azərbaycanca divanı institutumuzda qorunub saxlanılır. Onun Azərbaycanca divanı hazırlanmışdı Əli Əliyev tərəfindən və nəşr olunmuşdu. Bir maraqlı əsər deyim, Əli Abbas Müzniyib bilirsiniz tanınmış şəxsdir və onun bir əsəri Xurşudbağın Natəvan əsəri, Natəvan Xurşudbağın daha doğrusu, əsəri institutumuzda qorunub saxlanılırdı. Paşa Kərimov institutumuzun icraçı direktoru onu o vaxt kitab halında hazırlayıb, nəşr etdirib. Xurşudbağın Natəvanın şeirləri bizə çox az gəlib çatsa da, ayrıca bir kitab halında, Neçin Gəlməz başlığı altında bir kitab halında yenə də Paşa Kərimov tərəfindən hazırlanıb. Məmməməy Məmayi, bilirsiniz, bu Əbdürrəhim bir Haqverdiyevin dayısıdır. Onun əsərləri Cəfər Cabbarlının nəslinin nümayəndəsi olan Sevər Cabbarlı tərəfindən nəşr olunmuşdu institutumuzda. Və təskirədən danışırıq, Mir Möhsün Nəvvabın Təskiri Nəvvab əsəri var ki, vaxtı ilə institutumuzun bu zaman əməkdaşları tərəfindən hazırlanan bu əsər Əkrəm Bağırov tərəfindən ayrıca kitab halında toplandı və nəşr olundu. Bu sahədə işlər hələ də davam eləməkdədir. Yəni, istənilən qədər onu sadalamaqla məncə bitən deyil. Qarabağda 19-cu yüzyılda çox aktiv ədəbi mühit var idi. O dediyiniz məclislər təşkil qurulmuşdu, ora üzvü olanlar var idi və oranın yetirmələri Azərbaycan ədəbiyyatında özünə məxsus yer tuturlar hər biri. Məsələn, ədəbi məclislərin öyrənilməsinə aid, məsələn, dediniz ki, müəyyən monografiyalar yenidən çap olunur Şuşa ili ilə bağlı. Məsələn, bunların yalnız Azərbaycan çərçivəsində mi baş verir? Yəni, siz dediniz ki, biz Qarabağın Azərbaycan olduğunu, Azərbaycan torpağı olduğunu sübut eləməyə çalışırdıq. Yəqin ki, o dayanmayıb, bu gedişat yenə də davam eləyir. Amma məsələn, onların öyrənilməsi, araşdırılması, necə deyim, UNESCO ilə əməkdaşlıq mı deyək, tutaq ki, hansısa ədəbi irsin ora salınması baş verib mi? Siz artıq bir sualın içərisində bir neçə problemi qoymuş oldunuz. Yəni, mərhələ-mərhələ istəyirəm buna cavab verim. Birincisi, o ədəbi məclislərin ilkin tədqiqi, düzdür, Nəsrəddin Qarayev tərəfindən aparıldı. Təkcə Azərbaycanda, yəni tamaşaçılarda qəribə bir düşüncə yarana bilər ki, ancaq Qarabağda ədəbi məclislər var idi mi? Xeyr, yəni 19-cu əsrdə Azərbaycan klassik ədəbiyyatı bir növ son nəfəsini yaşayırdı və o son nəfəsini yaşayan insan kimi yeni bütün potensialını ortaya qoymağa çalışırdı. Düzdür, uzun müddət Sovet dövründə epigonçu ədəbiyyat adlandırılaraq bu ədəbiyyatın tədqiqinə bir növ icazə verilmirdi. Amma ədəbi məclisləri ilk dəfə Nəsrəddin Qarayev kitab halında toplayanda gördük ki, yəni bu 19-cu əsr və 20-ci əsrin əvvəllərinə qədər böyük bir ədəbi potensial var. Bunun öyrənilməsinə böyük ehtiyac duyulur. Və onların içərisində sözsüz ki, iki məclisdən danışırıq, Məclisi Üns və Məclisi Fəramişan. Bunların adları da çox maraqlıdır. Yəni, biri söhbət məclisidir. Bunun əsas iştirakçıları elita idi. Yəni, onun yaranma tarixi 1864-cü ildə idi. Mirzə Rəhim Fənanın, yəni həmin məclisin katibi idi həmin adam, qeydləri bizim günümüzə qədər gəlib çatıb və ondan sonraki əvvəlcə o Mirzə Hacı Abbas Agahın evində ki, fəaliyyət göstərirdi. Bir müddətdən sonra ki, Xurşudbağın Natəvan onu öz himayəsinə götürdü 1872-ci ildə. Həmin o tarixdən sonra artıq bu məclisə yeni bir nəfəs gəldi. Həmin məclisin nümayəndələrinin içərisində Mirzə Sadiq Piran, məsələn, adını çəkmək olar ki, qeydlər var, yəni o dövrün təsvirlərində ki, həmin məclisə üzv olan şəxslər onun yanına gəlirdilər və özləri üçün təxəllüs götürəndə məclisin üzvü olmaq üçün təxəllüs götürür və onun yanında and içirdilər. Piran sözü də sanki keçmişdəki sufilərdə olduğu kimi Piri Muğanın qarşısında bir növ and içmə mərasimini xatırladırdı. Bunların içərisində tanıdığımız şəxslərin də adlarını çəkmək olar. Məsələn, Mehdi Qulu xan Vəfa. Bu, Xurşudbağın Natəvanın oğludur. Və ikinci oğlu da Mirzə Həsən Ağa Mir. Hər iki oğlu bu məclisin üzvü olub.
Məclisin üzvü olan bu şairler, yəni bilirsiniz ki, onun biri birinci nikahından, Xasay xan Üsmiyirdən, ikinci isə Seyid Hüseyn'dən olan evladları idi. Bu onu göstərir ki, bu məclisə toplananlar əsasən elita idi. Amma çox uzaq görən şəxsiyyət olan, deməli bizim hamımızın yaxşı tanıdığı Mümüsüm Nəvva öz evində bir başqa məclisdə təşkil edir və həmin məclisə də digər şəxsləri də toplamış olur. Yəni onlar da kənarda qalmasınlar. Həmin o məclis iki adla tanınır. Həm bizim bildiyimiz məclisi Fəramşan və Xamuşan adı ilə də. Fəramşan yaddan çıxmışlar, Xamuşan isə susanların məclisi kimi tanınır. Olağın içərisində də bir adını çəkdiyim Səhədi Sani Qarabağı, əslində onun əsl adı Həsənəli xan Qarabağıdır. Səhədi Sani ona görə deyirdilər ki, yəni ikinci Səhədi adlandırdılar onu. Yəni Səhədi Şirazi var idi, yaradcılığı o qədər gözəl idi ki, onun yaradcılığındakı o bənzərliyə görə ikinci Səhədi adlandırdılar. Yaxud da biz elə düşünürük ki, qadınlar ancaq məclisi üstü olub. Xeyr, məclisi Fəramşanın içərisində də qadın var idi. Məsələn, Fatma xanım Kəminə kimi şəxs də bax burada fəaliyyət göstərirdi. İndi danışırıq biz onların tədqiqindən. Sözsüz ki, tədqiq ilk növbədə Azərbaycanda gedir. Bəs biz necə edirik ki, məhz dediyimiz kimi Qarabağın, Şuşanın Azərbaycanlılara məxsus olduğunu sübut edən faktları necə dünyaya çatdıraq? Bunun üçün məqalələr nəşr olunur ingilis dilində, rus dilində və digər Avropa dillərində və xarici impact faktorlu jurnallarda, xüsusi indeksləşən jurnallarda onların nəşri buna köməklik göstərir. O ki, qaldı dünyanın mədəni irsi kimi təbliği məsələsinə təqribən 2019-cu ildən bu məsələ gündəmə gəldi. Deməli, institutumuzun baş direktoru Akademik Teymur Kərimli UNESCO-nın dünyanın yaddaşı proqramı üzrə Azərbaycan nümayəndə heyətinin rəhbəridir. Ona görə də iclasların əksəriyyəti əlyazmaların üstündə keçirilir və onun və eyni zamanda bizim onun mavini olan əlyazmaların üstünün deməli, icraçı direktor Paşa Kərimovun təşəbbüsü ilə Xurşudbağ Natavanın Gül Dəftəri əsərinin bura deməli, dünyanın yaddaşı reyestrinə salınması üçün təklif irəli sürüldü. Və institutumuzun Beynəlxalq Əlaqələr Şöbəsinin müdiri Nigar Babaxanova, Dassin, bu sahədə yazışmalara başladı. Özü ingilis dilini, fransız dilini gözəl bildiyi üçün iclaslarda iştirak elədi və alt komissiya tərəfindən bu unikal əlyazma kimi qəbul olundu. Unikallığı nədən ibarətdir? Bilirsiniz ki, gül dəftəri vaxtilə Azərbaycan ərazisində çox olub. Yəni, hamımız bəzəyəndiyimiz şeirləri bir dəftərə topluyuruq. Xurşudbağ Natavan həm rəssam idi, həm şair idi, həm xəttat idi. Yəni, xan qızı, Dürri Yeştə adlandırdığımız şəxs sanki bütün potensialı özündə toplamışdı. Onun bu dəftərinin üz qabığı onun əli ilə tikmə təkəldüz sənətinin nümunəsi kimi, yəni qiymətlidir. İçərisində onun çəkdiyi qrafika üsulu ilə olan şəkillər, məsələn, o öz əli ilə bərabər Şeyx Şamilin sarayını görmüşdü və həmin sarayın təsvirləri yeganə nümunə kimi bax orada qorunub saxlanılır. Bakıda olmuşdu, Bakıda həmin təsvirləri görüb, Aleksandr Duma ilə bilirsiniz ki, Bakıda görüşüb, o dövrün elə bir ki, təsvirlərini verib, yaxud da gül dəftəri adlandırılmasının səbəblərindən biri də onun həm üz qabığında, həm də içərisində güllərin verilməsidir. Onun qərənfil, yaxud da başqa gülləri həsr edir şeylərlə yanaşı, onların şəkilləri də var. Gül dəftərləri vaxt ikən Azərbaycan ərazisində çox olsa da, indi yeganə nümunə kimi bizim əlimizdə bu qalıb və o əsərin də dünyanın mirasına yəni qəbul olunması çox sevindirici faktdır. Bu sahədə bizim indi işlərimiz davam edir. Azərbaycan tərəfi bunun üçün çalışır ki, həmin əlyazma Azərbaycan deyək ki, mədəniyyətinin unikal nümunəsi kimi dünyanın yaddaşı reyestrinə daxil edilsin. Yəni, bu sahədə bizim tədqiqatlarımız gedir, təbliğat işimiz gedir. Təbliğatın bir nümunəsi də sərgilərin hazırlanmasıdır. Bax, Qarabağın ədəbi, mədəni mühitini əks etdirən əlyazmalardan ibarət, əlyazmaların elmi ekspozisiyasında iki dəfə bir sərgi hazırlandı və sərgidə nümayiş olundu. Biz fikirləşdik ki, bu sərgini hazırlamışıq, gəlib Azərbaycandan baxanlar oldu, pandemiya şəraitinə görə çox adam gələ bilmədi. Biz onun elektron versiyasını da hazırladıq və YouTube-a yerləşdirdik. YouTube-da yerləşdirilməsi artıq onun təkcə Azərbaycan mühitində, yaxud da türk dilinin, Azərbaycan dilinin anlaşıldığı mühitdə deyil, ümumiyyətlə dünyada nümayişinə imkanlar yaradır.
Yəni biz gələcəkdə də bu cür sərgilərin hazırlanması nümayişi üçün yəni məqsəd güdürük. Siz Qarabağ mühitindən danışdınız və eyni zamanda Qarabağdakı ədəb məclislərdən başqa, təbii ki, başqa məclislər də var idi başqa yerlərdə. Qarabağdakı məclisləri, Şuşa məclislərini başqalarından fərqləndirən nə idi o dövr üçün? Deməli, o dövrün biz danışırıq Qarabağ məclislərindən, bunların məclislər arasında biz sərhədləri, coğrafi sərhədləri müəyyənləşdirməyimiz bəlkə də doğru olsa da, amma mədəni sərhədləri müəyyənləşdirməyimiz mənim fikrimcə doğru deyil. Düzdür, o dövrdə indiki kimi o imkanlar yox idi ki, onlayn qaydada harasa qoşulsunlar, yəni bunların arasında məktublaşmalar var idi. Yalnız orada olanlar gələ bilirdi, təbii ki, məktublaşmalar var idi. Məsələn, Xurşudban, Natavan gedəndə qızını yoluxmağa Naxçıvan ərazisinə deməli Mirzə Fəqir Ordubadinin rəhbərlik elədiyi məclisdə iştirak edirdi. Yaxud da Qarabağ ədəbi mühitinin nümayəndələri Şirvan ədəbi mühiti ilə yazışmaları var idi. Məsələn, Fatma xanım Kəminənin bir məktubu var. Deməli, həmin məktub gəlib çatmayıb deyə başqa ədəb məclisinin nümayəndələri məktubda belə bir yazıblar ki, məclisi fəramışandan cavab gözləyirik. Yəni 19-cu əsrdə belə bir məktub əlyazmalar üstündə qorunub saxlanıb. Bu onu göstərir ki, onların arasında bir ədəbi əlaqələr mövcud idi. Yəni bu bir ədəbi məktəb olsa da, o məktəbin nümayəndələri digər məktəb nümayəndələri ilə də ünsiyyət edirlər. Amma sözsüz ki, o coğrafi əraziləri rahatca hərəkət edib bir-birlərlə ünsiyyət qurmaq, canlı ünsiyyət qurmaq biraz çətin olsa da, onlar arasında yazışmalar şəklində bu həyata keçirilirdi. Yaxud da Xurşudban Natavan Bakıya gəlmişdi, Bakı mühitinin şairlərlə görüşmüşdü. Bu da yaxud da Qasım bəy Zakir birisi sürgün zamanı Bakıda olmuşdu və yenidən sonra Şuşaya qayıtmışdı. Bu kimi hərəkətlər onların təfəkküründə də yenilənməyə səbəb olurdu. Məsələn, əslən Şəkidən olan deyək ki, Mirzə Fətəli Axundzadə Qarabağ mühitini yetirmələri olan Xurşudban Natavan və Qasım bəy Zakir ilə əlaqədə idi. Yəni biz burada coğrafi sərhədlərdən danışırıqsa mədəni sərhədləri çəkə bilmərik. Amma bir maraqlı faktı qeyd edeyim. Bu gün bilirsiniz ki, Azərbaycan Respublikasının prezidenti cənab İlham Əliyevin təşəbbüsü ilə artıq Xarı Bülbül musiqi festivalı və deyək ki, vaxtı ilə Heydər Əliyevin təşəbbüsü ilə ilk dəfə keçirilən Molla Pənah Vaqif şeir poeziya günlərinin bərpası həyata keçirildi. Bunların da əsası var. Yəni biz ancaq 19-cu əsrlə məhdudlaşa bilmərik. 20-ci əsrdə 1925-27-ci illərdən bir maraqlı məndə bir burada fakt var. İstəyirəm onu sizin nəzərinizə çatdırım ki, həmin o faktda göstərilir ki, həmin illərdə bir deməli məclis də fəaliyyət göstərir. Həmin məclis Azərbaycan Ədəbiyyat Cəmiyyətinin Şuşa şöbəsi adlanır. Bilirsiniz ki, o dövrdə bir kommunist ideologiyası var idi. Amma o kommunist ideologiyasını öz maraqlarına doğru istiqamətləndirən ziyalılarımız da var idi. O ziyalılardan biri də Ağa Hüseyn Rəsulzadə idi. Həmin o Şuşa şəhərində o məclisin rəhbəri kimi, yəni həmin o ədəbi cəmiyyətin şöbə müdiri kimi, Şuşa şöbəsinin müdiri kimi burada maraqlı tədbirlər həyata keçirir və Məhəmməd Füzulinin poeziya günlərini bəhanə eləyərək Azərbaycanın digər regionlarından da şəxsləri bura dəvət eləyirdi. Bunların içərisində biz adları çəkə bilərik, Cabbar Qaryardı oğlu, Məşədi Cəmil Əmirov, Bülbülün özünü və Cəfər Cabbarını görürsünüz. Təkcə burada ədəbiyyat xadimləri deyil, musiqi nümayəndələri də bura gəlirdilər və həmin ənənə illər sonra artıq 80-ci illərdə bir növ daha populyar oldu. Bunun da səbəbi var idi. Biz sübut eləmək istəyirdik ki, Qarabağdır, Şuşadır, Azərbaycandır. Yəni burada Azərbaycan mədəni mühiti hakimdir və digər millətin nümayəndələri də əgər orada iştirak edirlərsə Azərbaycan mahnısı oxuyurdular, Azərbaycan dilində şeir yazırdılar. Həmin o 19-20-ci əsrlərin civarından danışanda biz Əbdürrəhim bəy Haqverdiyevin adını çəkməliyik. Əbdürrəhim bəy Haqverdiyev Şərq
deməli, musiqisi və teatrı ilə bağlı olaraq xüsusi tədbirlər həyata keçirirdi. Bir növ şəxs teatrları. Zülfüqar Hacıbəyovun, Əbdürrəhim bəy Haqverdiyevin təşəbbüsü ilə keçirilən bu deyək ki, məclislərdə mahnı oxunurdu, tamaşalar həyat qoyulurdu səhnəyə, şeirlər söylənilirdi. İstər şairlər, istər musiqiçilər burada çıxış edirdilər. Həm Zülfüqar, hətta mən bir faktı qeyd edeyim ki, Üzeyir Hacıbəyov gənc yaşlarında Haqverdiyevin təşkil elədiyi tamaşalarda massovkada belə iştirak edildi. Bizdə maraqlı fakt var, deməli Zülfüqar Hacıbəyovun şəxsi arxivində olan bir nümunədir. Zülfüqar Hacıbəyov və Üzeyir Hacıbəyov Qori müəllimlər seminariyasına təhsil almağa göndərilərkən Xurşud Bağan Natavanla görüşürlər. Xurşud Bağan Natavan onları bu təhsil almağa bir növ uğurlayır, yola salır. Həmin yola salmanın bir növ ritual deyildi, bir ənənəsi var idi. Qurani kərimi götürür, onu əvvəlcə vərəqləyir. Bir surəni bir qulağına oxuyandan sonra, digər surəni digər qulağına oxuyandan sonra gəncləri Quranın altından keçirərək təhsil almağa yola salırdı. Və bu da deyək ki, ziyalılığın mədəniyyətə və təhsilə verdiyi bir növ qiyməti nümayiş etdirən maraqlı faktlardır. Həmin faktları deyək ki, bizim əməkdaşlarımız incə, deməli, həmin o hərflərlə, çətin oxunan hərflərlə oxuyurlar və geniş ictimaiyyətə çatdırırlar. Yəni bu baxımdan Əlyazmalar İnstitutunun materiallarından bu gün Azərbaycan ədəbiyyatı tarixinin və ümumiyyətlə Azərbaycan tarixinin yazılmasında istifadə olunur. Orada daha çox ərəb əlifbası da bəlli məsələdir. Yəni biz 19-cu əsrdən danışırıqsa ya da 20-ci əsrin başlarından. Güney Azərbaycanlılardan məsələn maraqlanan var mı oradakı belə deyim Azərbaycan ədəbiyyatından bağlı işləsinlər, gəlsinlər, müraciət eləsinlər ya da əməkdaşlıq qarşılıqlı ya da Azərbaycan tərəfi özü maraqlıdırmı? Güney Azərbaycanı belə deyim, cəlb eləsin bu işə ya da ki, bu əlyazmalar bəlli məsələdir. Məsələn, mən oturub onu oxuya bilmərəm, amma mənim yaşadım Güney Azərbaycanda onu rahatlıqla yəqin ki, oxuya bilər. Çox az çətinlik çəkər ən azından. Deməli, vaxtkən Azərbaycan bilirsiniz ki, bizim ədəbiyyatımız və tariximiz vahiddir. Biz indi Azərbaycan, Şimali Azərbaycan bir başqa dövlətdir və Cənubi Azərbaycan başqa dövlətin tərkib hissəsidirsə, bu o demək deyil ki, bizim mədəniyyətimiz parçalanır. Mədəniyyət vahid olaraq davam etməkdədir. Yəni bu Azərbaycan tarixidir, Azərbaycan ədəbiyyatıdır və Azərbaycan mədəniyyətidir. Ona görə də Cənubi Azərbaycandan, Təbrizdən, Ərdəbildən, digər şəhərlərdən bizim doktorant dissertantlarımız var. Artıq onların əksəriyyəti bizdə, Bakıda müdafiə eləyəndən sonra istər ədəbiyyat institutunda, istər əlyazmalar institutunda, istər tarix institutunda müdafiə eləyəndən sonra öz vətənlərinə qayıdıblar. Və indi həmin bizim ənənəmizi, deyək ki, elmi ənənəmizi, deyək ki, öz yaşadıqları ərazilərdə davam etdirməkdədirlər. Eyni zamanda, məsələn, Azərbaycan Araşdırmaları jurnalı Təbrizdə nəşr olunur. Artıq 3-cü sayı çap olunub ki, orada istər Paşa Kərimovun, istər deməli, mənim özümün, bizdən, institutumuzdan Zəkiyə Əbilovanın, digərlərində addan çəkmək olar ki, məqalələri Cənubi Azərbaycanda çıxan həmin jurnalda nəşr olunmaqdadır. Amma vaxtı ikən bu iki mühit arasında böyük bir körpü rolunu oynamış bir şəxsiyyətimiz var idi ki, Dr. Cavad Heyyət. Və onun Varlıq jurnalında yaranan gündən Azərbaycanın şimalından olan şəxslər nəşr olunurdular. Mən qeyd edeyim ki, hələ mən 2014-cü ildən Əlyazmalar İnstitutunda işləyirəm. O dövrdən Cavad Heyyətin vəfatından sonra da indi bilirsiniz ki, o jurnal davam etməkdədir. İnstitutumuzun çox əməkdaşının məqalələri həmin jurnalda nəşr olunur və ərəb əlifbası ilə nəşr olunur. Bu da onu doğru qeyd elədiniz ki, ərəb əlifbası təkcə Cənubi Azərbaycanla Şimali Azərbaycan arasında bir vəsilə, ünsiyyət vasitəsi deyil. Eyni zamanda deyək ki, türk dilinin anlaşıldığı bütün ərazilərdə Quranı oxuya bilən adamlar həmin ərəbbadan istifadə eləməklə bizim yeni tədqiqat materiallarıyla tanış ola bilər. O ki, qaldı əlyazmaların tədqiqinə, bəli, yəni Azərbaycanın şimalında fəaliyyət göstərən güneyli bizim doktorant dissertantlarımız bizimlə bərabər bu tədqiqat işlərini aparırlar. Elə hallar olur ki, bizim bilirsiniz ki, böyük əlyazma mirasımız İranda qorunub saxlanılır. Və biz müraciət edirik həmin o kitabxanalara, o kitabxanalarda əlyazmaların surətlərini əldə edirik. Məsələn, təkcə indik biraz daha qədimə gedir. Məsələn, 17-ci əsr
ədəbi mühitini araşdıran Paşa Kərimov öz tədqiqatlarının böyük bir hissəsini İranda saxlanılan əlyazmalar əsasında həyata keçirib. Yəni, Həmid Araslı 20-ci əsrin ortalarında tədqiqatı aparanda bu qədər materialla tanış olmaq şansı yox idi. Çünki sərhədlər bağlı idi və s. İndi isə biz bu bariyeri aradan qaldırmışıq. İstər orada olan bizim əlyazma mirasımızın sürətini əldə edirik, istərsə də bizdə olan əlyazmanın sürəti onlar istifadə edə bilirlər. Yəni, mən belə düşünürəm ki, bizim aramızda mədəni ünsiyyət üçün heç bir bariyer yoxdur və vahid ədəbi proses davam etməkdədir. Yəni, o dövrdə də, yəqin ki, bu məclislərin təşkil olunduğu dövrdə də, yəqin ki, o dövrdə, bilirsiniz ki, hətta belə bir əsər var, Mirzə Fətəli Axundovun Hacı Qara əsəri. Hacı Qara əsərində artıq Hacı Qaranın arazı aşıb o taya keçməsi problemlər ilə müşahidə olunur. Yəni, bu onu göstərir ki, artıq bizim şair yazıcılarımız rahat şəkildə ora gedib gələ bilmirdilər. O dövrün böyük bir ədəbi siması var ki, Nəbati, bilirsiniz ki, vaxtı ilə şimala gəlirdi və şimaldan da eyni zamanda cənuba rahat qayıda bilirdi. O sərhəd çəkiləndən sonra məşhur onun beyti var, apardı sellər saranı. Həmin o hadisəni göstərir ki, xalqın arasında sərhədli çəkməklə bir növ ədəbi əlaqələrin arasında da sərhəd çəkmiş oldular. Və Sovet dövründə artıq Süleyman Rüstəmin ora getməsi, Məmməd Rahimin ora getməsi, digərlərin oraya, ya Şəhriyarın bura gəlmək arzusu onu göstərir ki, həmin o əlaqəni bərpa eləməyə çalışırdılar. 100 illər ilə mövcud olmuş vahid ədəbi prosesi sanki parçalamaq istədilər, amma ziyalılar buna icazə vermədi. Qarabağdan danışanda biz təbii ki, ermənilərin törətdiyi qırğınlar və soyqırım siyasətindən də vurğulamalıyıq. Belə deyim də, bu mövzuya aid edə əsərlər tədqiq olunurmu? Məsələn, Qarabağda 1905-6-cı ildən başlayaraq təkcə Qarabağda yox, təbii ki, bütün Qafqazda bunu elədilər. Qarabağda da təbii ki, yəni o dövrə aid nələr var əlimizdə? Ən gözəl fakt... Yəni, mən bir haqqı edirəm, tarixi arxografik sənədlər bu çox böyük faktlardır. Bəzi sənədlər var ki, Azərbaycanda bugün saxlanılmır, amma tarixi fakt kimi mövcuddur. Məsələn, Kürəkçay müqaviləsindən danışırıq ki, Rusiyada, Sankt-Peterburq şəhərində saxlanılsa da bizim tariximizdir. Və həmin o sənəddə ermənilərin adı çəkilmir. Baxmayaraq ki, Azərbaycan xanı Rusiya ilə müqavilə bağlayır, həmin müqavilədə ermənilərin adı çəkilmir. Bu, özü bir tarixi faktdır. İndi isə gələk həmin müqavilədən sonra Azərbaycanın Qarabağ bölgəsinə ermənilərin yerləşdirilməsindən sonraki hadisələrə. Yerləşdirildi, kənardan adamlar gətirildi bura, ailələr şəkildə yerləşəndən sonra artıq öz sahiblərinə bir növ diş qızartmağa başladılar və müharibə başladı. 1905-6-cı illər erməni-müsəlman davası adı adında əsər var. Həmin əsərin müəllifi Mir Mövsüm Nəvvabdır. Mir Mövsüm Nəvvabın bu əsərli müasir əlifbaya, mənim yadımdadır, mən ilə orta məktəbdə oxuyurdum 90-cı illərdə, institutumuzun indi artıq qocaman əməkdaşı, deməli, Kamandar Şərifov bizim əlifbaya çevirərək nəş etdirmişdi. Yəqin siz də o kitabı görmüşdür. Sonradan artıq biz düşündük ki, bu kiril qrafikası ilədir. O əsər yenidən latin qrafikasında nəşr olundu. İndi həmin əsər, təqribən deyim sizə, 2016-cı ildə ingilis dilinə tərcümə olunaraq Azərbaycan Dillər Universitetinin tələbə və müəllim heyət tərəfindən tərcümə olunaraq nəşr olundu. Bu da dünyaya paylanıldı. Hətta akademiyanın rəhbərliyi Qarabağla bağlı olan əsərlərin dünyaya çatdırılması ilə əlaqədar bir kampaniya edirdi. 44 günlük müharibə zamanı. Və biz ideoloji müharibəmizi aparırdıq əsgərlərimizlə bərabər. Həmin o əsərin də ingiliscə versiyası dünyaya bu şəkildə yayıldı. Yəni, hələ mən tək bir əsəri qeyd edirəm. Məktublaşmalarda, əsərlərin özündə də bu faktları biz tapa bilərik. Bilirik ki, məsələn, Əlyazmalar İnstitutunda təbii ki, şəxsi arxiv fondları da var. Və orada kimlərin əsərləri, daha doğrusu əlyazmaları qorunub saxlanılır? Şəxsi arxivlər, yəni ziyalılarımızın, mədəniyyət və elm xadimlərimizindir. Bilirsiniz ki, Azərbaycanda eyni zamanda dövlət arxivi də var ki, orada Salman Mümtaz adına mədəniyyət arxiv fondu ayrıcadır.
Amma Əlyazmalar İnstitutunda 19-cu əsr və 20-ci əsrin 50-ci illərinə qədər fəaliyyət göstərmiş mədəniyyət xadimlərinin şəxsi fondları qorunub saxlanılır. Bunların içərisində Şuşa ilə bağlı olan, yəni Qarabağ ədəbi mühitinin yetirmələrə olan, tək ədəbi yox, ədəbi mədəni mühitinin yetirmələrə olan şəxslərin də şəxsi arxiv fondları var. Onların hələ adlarını çəkə bilərəm. Üzeyir Hacıbəyov, Zülfiqar Hacıbəyov, Firudun bəy Köçənli, sonra Yusuf Vəzir Çəmənzəminli, Nəcəb bəy Vəzirov, Süleyman Sani Axundov. Bu kimi deməli arxivlər var ki, onların da biz ilkin növbədə arxivlərin təsvirini ayrıca kitab halında hazırlayıb çap eləmişik. Alimlərimizin adlarını çəkməsək məncə doğru olmaz. Əlbəttə. Məsələn, Üzeyir Hacıbəyevin arxivini Aytən İmanova ilə Elmira Əlibəyli, sonra Firdun bəy Köçərlinin arxivini vaxtilə demək institutun direktoru olmuş Məmməd Adilov, sonra isə Afaq Əliyeva nəşrə hazırlayıb. Sonra Yusuf Vəzir Çəmənzəminin arxivini Cənnət Nağıyeva əməkdar mədəniyyət işçisi idi vaxtikən. Nəcəb bəy Vəzirovun arxivini Əzizə Ələkbərova, Süleyman Sani Axundovun arxivini, yəni Cənnət Nağıyeva çap edib hazırlamışlar. Və indiki dövrdə artıq arxiv materiallarını nəşr etdiririk biz. Yəni arxiv materialları bir var ki, onların ancaq təsvirini verəsən, bu alimlər üçün əlverişlidir. Amma sadə oxucu üçün, geniş oxucu kütləsi üçün isə o arxivin içində nə var, o maraqlıdır. Məsələn, Əbdürrəhim bəy Haqverdiyevin yubileyi ərəfəsində Nailə Səmədova, institutumuzun şəxsi arxivlərin tədqiqi şöbəsinin müdiri, filolog elmləri doktorudur, deməli, Əbdürrəhim bəy Haqverdiyevin arxivindən seçmələr adı altında nəşr etdirdi və bunların içərisində elə əsərlər var ki, Haqverdiyevin sağlığında nəşr olunmayıb. Və həmin məqalələr, yaxud da dram əsərləri nəşr olunmaqla bir növ elmi dövriyə də nəyə daxil eləmiş olur və eyni zamanda həmin biz ancaq ədib kimi onları tanıyırıq şəxslərin bir siyasi xadim kimi də, ictimai xadim kimi də tanınmasına bir növ şərait yaradır, imkan yaradır. Hürdün bəy Köçərlinin sözsüz ki, əsərlərindən yəni danışmama olmaz. Üzeyir bəy Hacıbəyevin Azərbaycan musiqisinin əsasları əsərinin əl yazma nüsxəsi bizim institutumuzda qorunub saxlanılır və həmin demək ki, fondu institutumuza onun həyat yoldaşı Məlikə xanım özü hədiyə eləmişdi 1965-ci ildə. Yəni o fondun bizim institutumuza daxil olması həm onların qorunmasını, eyni zamanda elektronlaşdırılmasını və tədqiqini deyək ki, şərtləndirmiş olur. Bilirsiniz ki, heç nə daimi deyil, düzdür, deyirlər, əlyazmalar yanmır, amma əlyazmalar da bilirsiniz ki, üzüm maddələrdən ibarətdir. Yəni, kağızdır, mürəkkəbdir, bunlar da vaxt getdikcə solur, oxunması qeyri-mümkün olur. Biz hazırda onların elektronlaşmasını həyata keçirik, artıq şəxsi arxiv fondu da elektronlaşdırılır və xüsusi, deməli, qalın disklərdə saxlanılmaqla bir növ onların həyatı əbədləşdirilmiş olur. İndi bu 2022-ci il başda da dediyimiz kimi Şuşa ilidir. Bu sizin dediyiniz ki, sərgilər, sərgi təşkil eləmişsiniz. Təbii ki, onun elektron variantını da təşkil eləmişsiniz. İndi onu məsələn, Şuşada, Şuşa ilində nümayiş elətdirmək kimi bir plan var mı? Ya da nə kimi tədbirlər var? Sırf Şuşada və Şuşa ilə bağlı. Bilirsiniz ki, Azərbaycan hökuməti 2022-2026-cı illər işğal olunmuş ərazilərin bərpası ilə əlaqədar bir növ dövlət proqramı hazırlayıb. Həmin dövlət proqramında Azərbaycan Milli Elmlər Akademiyasına da müəyyən bir yer verilir. O yerin içərisində Əlyazmalar İnstitutunda sözsüz ki, öz payı var. Əlyazmaların bir yerdən digər yerə daşınması bilirsiniz ki, eksponatdır. Bunu eləmək üçün xüsusi dövlət mühafizəsinə ehtiyac var, onların qorunması, nümayiş olunması biraz çətinlik törədə bilər. Bunu asanlaşdırmaq üçün həm elektronlaşdırılmış bütöv elektron versiyanı, eyni zamanda əsas mühüm səhifələrin mulyajlarını biz hazırlayırıq. Həmin mulyajları istənilən ərazidə təqdim eləmək mümkündür. Həmin deməli, əsərin bir səhifəsini, mükəmməl deyək ki, səhifəsini, təsirli səhifə ola bilər, gözəl xətlə köçürülmüş səhifə ola bilər, mühüm məlumatın qeyd olunduğu səhifə, bilirsiniz ki, Qarabağ namələr var. Həmin Qarabağ namələr əlyazmalar üstündə qorunub saxlanılır. Yaxud da vəqf namələr var. Qarabağ xanının qızlarının apardığı xeyriyyə işlərinin qeydiyyata alındığı kitab. Bu bir daha sübut edir ki, Qarabağ
Şuşa Azərbaycan torpağıdır. Yəni burada hakim təbəqə kim idi? Azərbaycanlılar idi və həmin Azərbaycanlılar da deyək ki, öz malını, mülkünü xalqının yolunda paylayırdılar və bütün tikinti işlərinin aparılması, məktəblərin açılması, xəstəxanaların açılması, suyun çəkilməsi kimi faktlar hamısı orada qeyd olunub. O ən mühüm səhifələri deməli biz mülaş halında hazırlayırıq. Onların nümayişləri və elektron sərgilər. Elektron sərgilər təkcə internetdə yerləşdirilməklə deyil, evet. Xüsusi deməli monitorlar vasitəsilə də nümayiş oluna bilər. Artıq bilirsiniz ki, imkanlar genişlənir. İmkanlar genişləndikcə sərgilərin formatı da değişir. Səyyar sərgilər də əvvəlki kimi primitiv üsullarla aparılmır. Hər birinin surəti nümayiş oluna bilər. Məsələn, bir faktı mən sizə qeyd edeyim ki, keçən il deməli, Hüseyin Cavidin ev muzeyində vaxtikən Üzeyr Hacıbəyev və Bülbülün rəhbərliyi ilə Ərtuğrul Cavidin, yəni Hüseyin Cavidin oğlunun apardığı tədqiqatların içərisində Qarabağ Musiqi, Mühiti və Ərtuğrul Cavid kitabı nəşr olundu. Onun apardığı tədqiqatların, topladığı materialların vahid kitab halında nəşri mümkün oldu. Eyni zamanda biz həmin materialların elektron versiyasını ilə yanaşı surətlərini də istənilən ərazidə nümayiş etdirə bilərik. Burada Qarabağın toy adətləri, Qarabağda oxunmuş musiqilər, Qarabağda ifa olunan musiqilər, yəni bir var muğam mətnləri, bir də var musiqi mətnləri, not yazıları. Bak, bunları da nümayiş etdirmək mümkündür. Qarabağnamələrə toxunaq qısaca. Qarabağnamələr məsələn yeni nəşri olurmu, nəzərdə tutulurmu? Yəni tədqiqi və yeni nəşr. Qarabağnamələrin yeni nəşri sözsüz ki, yeni dövr alimlərinin bunlardan istifadə imkanlarını artıracaq. Amma onların daha populyar dildə təqdimi məqsədə uyğun olardı. Sözsüz ki, Qarabağnamələr bizdədir. Biz onları deməli dilimizə müasir əlifbamıza uyğunlaşdırıb nəşr edə bilərik. Amma tədqiqini əlyazmanın sözü tək yox. Yəni tarix institutu ilə birlikdə aparmalıdır bunları. Yəni tarixçilərimiz üçün əlyazmanın institutunun materialları açıq istifadəyə verilə bilər. Və biz çox istəyirik ki, orada indi bu vaxta qədər bizə bəlli olmayan... Latın əlifbasına keçirilməyib? Qarabağnamələrdə müəyyən hissəsi nəşr olunur latın qrafikası ilə. Amma kiril qrafikası ilə də əksəriyyəti sözsüz ki, bu aktual məsələdir. Yəqin ki, bu il onun üzərinə düşərlər və yenidən nəşr edirlər. Çox sağ olun. Təşəkkür edirəm, Əziz Ağa bəy. Gəldiniz və maraqlı mövzulara toxundunuz. Əlavə eləmək istədiyiniz bir şey varsa, mən təşəkkür edirəm. Yəni, Qarabağ ilində görə biləcəyimiz işləri sanki əvvəlcədən bir anonsunu vermiş olduq. Çox maraqlı idi ki, keçən il, ötən il bizdə nizami il idi və nizami ilində biz böyük işlərə imza atmış olduq. Təkcə əlyazmalı nüsusu deyil, bütün Azərbaycan ziyalılığı və mən belə düşünürəm ki, bu ildə Şuşa ilini bir növ bəhanə eləyərək biz Şuşanın tarixi, ədəbiyyatı və mədəniyyətini daha geniş formatda öyrənib, xalqımıza, eyni zamanda dünyaya tanıda biləcək. Bu zamanda bizə əlyazma irsimiz köməkli göstərəcək. Biz də öz öhdəliyimizi yerinə yetirərək, yəni Günaz TV olaraq təbii ki, bu mövzuya vaxtaşırı toxunacaq. Çox təşəkkür edirəm sizə. O təbliğat işində televiziyaların böyük əhəmiyyəti var. Bu baxımdan da bu sehirli güzgünün bizə açdığı imkanlara və o imkanları yaradan şəxslərə biz öz təşəkkürümüzü bildiririk. Sağ olun, çox sağ olun. Çox sağ olun. Sağ olun. Bugünlük bu qədər. Yenə görüşəcəyik. Sağlıqla qalın.